Salam dostlar, hamıya salam. Deməli bu videoda mən çox qısa müddətdə necə səhifəni kontent ilə doldura biləcəyimizi göstərəcəm. Yəni ilk əvvəl demək istəyirəm ki, yəni, bu səhifələrin hər ikisi bizimdir. Yəni necə bizimdir? Yəni demək istəyirəm ki, yəni, kimdənsə oğurlanmırıq. Sadəcə olaraq, yəni bunu mən nümunə kimi göstərirəm. Misal üçün, hər hansı elə bir ki, məsəl üçün bu səhifə açmışıq və həmin səhifədə bizə lazımdır ki, dolduraq o səhifəni, paylaşımlar hazırlayıq. Biz onu müxtəlif Instagram səhifələrindən götürə bilərik qısa müddətdə. Yəni əslində bu oğurluq da sayılmır, çünki nəyə görə? Həmin o Instagram səhifələrinin özü də yəni başqa digər Instagram səhifələrindən götürürlər. Yəni misal üçün deyək ki, bu şəkil götürmək istəyirik, düzdür? Mən misal üçün deyirəm, yəni laf. Misal üçün laf elə deyək ki, bu şəkil götürmək istəyirik. Çox uzatmayaq. Yəni, bunu copy link eləyirik və müxtəlif proqramlar var ki, həmin proqramlar vasitəsilə biz elə bil ki, misal üçün deyək ki, bu proqram var. Bu proqram vasitəsilə gördüyünüz kimi biz həmin postu copy eləyəndən sonra bu həmin o postu biz copylədiyimiz şeyi əlavə eləyirik bura. Və bura əlavə eləyəndən sonra download-a basırıq. Download-a basanda artıq fikir verdiyiniz kimi yəni burada yəni hətta bunu biz buradan da repost eləyə bilərik. Repostu buradan da eləyə bilərik mən bilən. Yəni əgər repostu buradan da yəqin ki eləyə bilərik. Yəni bu artıq yəni repostu buradan da eləmiyorlar amma adi Instagram qaydasından eləmiyorlar. Yəni gördüyünüz kimi məsəl üçün bunu mən basdığım anda paylaşım olacaq. Hazırda basmıram. Yəni çünki mən bunun misal üçün göstərdim. Yəni basdığım anda lap belə deyək. Yəni basdığım anda artıq orada paylaşım olacaq. Yəni, artıq bura məsəl üçün yazı yazırıq. Mən yazı yazmıram. Misal üçün göstərirəm. Düzdür. Yəni fikir veririz. Yəni basdığım anda artıq paylaşım oldu. Eyni şeyi buradan da eləmiyor. Şöyle gəldi bura. Yəni mən sadəcə bunu mən silirəm. Misal üçün göstərdim yəni. Burada deməli əslində reposta aid yəni proqramlar mövcuddur. Hansı ki necə proqramlar mövcuddur? Yəni beləncə proqramlar mövcuddur ki, məsəl üçün necə deyim? Elə bir ki bu proqramın internet versiyası da var. O avtomatik digər Instagram səhifəsini qoşursan, oradan başlayıq artıq belə deyək, səhifəyə repost eləməyə. Sadəcə bunlar ödənişli proqramlardır. Və biz o səhifə əgər məsəl üçün biz belə deyək də bu proqramlar hər hansı bir səhifədə olan bütün tutaq ki, bu səhifədə olan məsəl üçün bütün o şeyləri seçmədən müəyyən bir ardıcıllıqla ya da tayaqa görə məsəl üçün bu səhifədə olan 192 postu atacaq bu səhifəyə. Amma bizə məsəl üçün elə lazım deyilsə əgər, bizə lazımdırsa ki, məsəl üçün o formada yox, bizə lazımdırsa seçmək, onda biz bunu manuel eləməliyik. Yəni, belə ki, hər 10 şəkildən 5-i lazımdırsa, biz gərək onu manuel formada eləyək. Çünki bizə lazımdır ki, bunu manuel formada eləməkdir. Düz demirəm. Yəni yoxsa bütün o şeyləri da onun üçün də manuel formada beləncə application-dan istifadə edirik. InShot-da nə isə, onun mövzusu ayrıdır. Biz həmin o şeyi dəyişmək üçün istifadə edəcəyik şəkillərdə və InShot-dan mən çox istifadə eləmişəm video hazırlanmaq üçün. Şəkil də hazırlamaq olur. Onun da istifadə eləmiyorlar. Yəni, InShot-un o funksiyasından da istifadə eləmiyorlar. Yəni, bu formada biz mənə gəlir ki, bir günə 100-ə yaxın postu çox dəyişiklik eləmədən doldura bilərik. Yəni, mən elə düşünürəm. Yəni, mümkündür də yəni, bunu eləyə biləcəyimizi. Yəni, posta bilmirəm, bunu da yəqin bölüşmüyorlar. Yəqin, indi bilirsiniz, burada, məsəl üçün, 10 dənə şəkildə bölüşmüyorlar lazım gəlsə, mənə gəlir. İndi bilmirəm, bu funksiyaya bilən baxım. Yəni, bu application-larda mümkündür bunu eləmək. Məsəl üçün basıram, download-un üzərinə basıram, 10 dənə şəkil indi görüm indirəcək yoxsa yox. Və eyni zamanda indi bilmirəm birini indirəcək yoxsa hamısını indirəcək baxmaq lazımdır. Mənə gəlir ki bu birini indirdi. Repost, yəni burada bir çox funksiya hə, yoxsa birini indirib düzdür. O birini indirib amma hətta belə deyil də, sent var, view var. Amma yox, hamısını indirib. Hamısını indirdi. Mən öz şəkillərimə baxıram.
Hamsın indirdi. Hamsın indirdiğine göre hamsın indirdi. Hamsın indirdiğine göre gel biz bunu bedensini demeliyiz ki gel biz onu oradan da bölüşebilir. Hamsın indirdiğine göre buradan da bölüşebilir. Yani buradan da bölüşme yolu, bize bölüşme yolu. Mesela için bölüşme istediğimiz seçenin üstüne basıp onu seçeriz. Yani o formada bölüşme yolu. Yani bu menajer bu bize imkan verecek çok kısa müddette bunu dolu, böyle bir şey doldurmak imkan verecek. Aynı zamanda ben fikirleştiriyorum ki bu faydalı bu formada videolar hazırlayayım. Yani bu videonun ben faydalı olduğunu düşünüyorum. Çünkü yani birçok sayfeler artık yani onlara lazım ki özlerini bile değil doldursunlar da yani. Onunca siz bana deyin ki hangisi mevzu sizi meraklandırır. Ben o mevzularda sizin için video hazırlayayım. Yani videoları ben birçok hem Instagram'a yükleyeceğim hem grupta paylaşacağım yani müeyyen gruplarda hem YouTube'a ve Telegram'a yükleyeceğim. Aynı zamanda öz Facebook'uma da yükleyeceğim. Yani hangisi mevzu size meraklıdırsa deyin ben o mevzularda sizin için video hazırlayayım. Bilirsiniz belə bir şey var ki, elbette ki individual problemlere ait video hazırlamaq çətindir. Yani çünkü her kiminsə Facebook hesabı veya reklam hesabı bağlanırsa onun səbəbini alıştırmak lazımdır. O çətindir. Amma beləncə bu tərzdə olan mövzulara ait nispeten asandır yani video hazırlamaq. Asan deyəndə yani bunu mən tətbiq edirəm. Yani bu mümkün olan bir şeydir. Yani bunu eləmək olur. Elə şey var ki onu hazırlamaq olar. Asandır. Elə şey var ki yani individual məsələlərdə onu hazırlamaq çətindir. Yani sizə hansı mövzu maraqlıdırsa siz mənə deyin. Mən o istiqamətdə o mövzulara ait sizin üçün mən hazırlayayım yani belə deyək. Sizin üçün mən videolar hazırlayayım. Bu videoluq bu qədər. Yani əgər fikirlərinizi bölüşün. Yani video yaxşıdır, pisdir, bəyəndiniz, bəyənmədiniz. Yani öz fikirlərinizi bölüşə bilərsiniz. Bax, izlədiyiniz üçün hamınıza təşəkkür edirəm.